Ali məhkəmədə həyat yoldaşı və 8 aylıq körpəsini öldürməkdə təqsirləndirilən Fərid Hüseynlinin kassasiya şikayəti üzrə bəzi detallar açıqlanıb. Məlumata görə hakim Rəşad Abdulovun sədrliyi ilə keçirilən iclasda məhkumun aşağı instansiya məhkəmələrinin qərarı ilə razılaşmadığı bildirilib. Müdafiə tərəfi əməlin Cinayət Məcəlləsinin 120.2.4, 120.2.7 və 120.2.9-cu maddələri ilə tövsifinin əsassız olduğunu, cəzanın həddən artıq ağır verildiyini əsas gətirərək Sumqayıt Apellyasiya Məhkəməsinin 11 dekabr 2024-cü il tarixli qərarının dəyişdirilməsini, əməlin Cinayət Məcəlləsinin 122.2-ci maddəsinə tövsif edilməsini və ya ömürlük cəzanın müddətli həbslə əvəz olunmasını xahiş edib. Lakin kassasiya baxışı zamanı Fərid Hüseynli Ali Məhkəməyə ərizə ilə müraciət edərək kassasiya şikayətini geri götürdüyünü bildirib. Məhkəmə kollegiyası bunu nəzərə alaraq şikayətin baxılmadan geri qaytarılması və icraata xitam verilməsi barədə qərar qəbul edib. Qeyd edək ki, hadisə 2023-cü ilin iyununda Abşeron rayonunun Qobu qəsəbəsində baş verib. 1993-cü il təvəllüdlü Fərid Hüseynli 2003-cü il təvəllüdlü həyat yoldaşı Leyla İbadovanı və 8 aylıq körpəsini öldürməkdə ittiham olunur. Daha sonra özünə xəsarət yetirib. Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə o ömürlük azadlıqdan məhrum edilib. Apellyasiya instansiyası hökmü dəyişməyib. Qeyd olunub ki, Leyla Hüseynli Bakı Dövlət Universitetinin Biologiya fakültəsinin 3-cü kurs tələbəsi olub.